Burada oturanlar bu problemi dedi. Yani ben de bildim problem nədir. İnşallah 6 aya sən elə bir yazı yazarsan, ya o yazı yox, yani mahnını elə bir lent alarsan ki, burada qalan Zabit müəllim çox və efir ekran qarşısında olan tamaşaçılar mat qalarlar. Zavr, buyurun. Zabit müəllimə Allah can sağlığı versin, Respublikan xalq qarşısında Allah ona ömür versin. Muğamda mənə də müəyyən qədər kömək eləyib, bəli. Çox oxuya bilməyənləri oxuyan eləyib o. Bunu da eləyəcək. İnşallah. Biraz sonra səhnəciyimiz olacaq. Ona görə də Əzağa müəllimi, Nayidə xanımı yola salaq. Gedin libanısınızı geyinin. Aşıq Əli də burada bəzənib düzənəcək. Necə bir səhnəci olacaq? Bunu görəcəksiniz. Və sonra Arif müəllimlə Seygah eşidəcəyik. Evet, yenə deyirəm, Arif müəllimin o gözəl ifasını eşidəcəyik. Çox sağ olsun, qəlbimizi qırmadı. 5-də 5-ə bugün təşrif buyurdu, dedi ki, Zaur, belə elə hər efirə çıxan deyiləm, deyirəm, Arif müəllim, mənim xətrimi sizə gələcəksiniz. Və çox sağ olsun ki, sözümüzü yerə salmadın, çox sağ olun, Arif müəllim. Hadi, hadi, hadi.
nəzər etmək olar. Bu məhləbi qələmimiş ki, barda xəbər alar. Ey, aman, dünya hadisəsindən nələr çəkir səyyar. Soruşma məndən onu, ruzigardan xəbər alar. Məlim. Eşq olsun Arif Babayevə. Əliyağa Sədiyə eşq olsun əməkdar artist. Gözəl müşahiyyət etdi. Akşir Tariyeloğluna eşq olsun. Belə bir dəstəklə hər dəfə 5-də 5-də bir-birindən gözəl ifaları təqdim edilər. Çox sağ olun. Arif mənim gəlin keçin. Əyləşim. İndi səhnəyəcəyə keçid edək. Buyurun. Bay bay dedim yata sen kızıl güle hadi yat da atasın tayı ya koymam oyunu oynasın da kızıl güle bat hadi hadi keşti abala yat da atom bilmiyorum hansı cehennemdedir sen de yat da kızıl gülün İçinde ey ay seni şirin yuhu tapasan geldi. Başa düşmedin. Neyi? Sen saatten haberin var. Benim ya senin? Niye hele çalkıyorsan ne kaçırsan burada? Dedi, yıxıl ol, yat, səhər açılacaq bir iki səhər. Dur, cəhənnəm ol, keç içəri. Adə, oğlumdur da, yatıstırıram. Yatmaq bilir ki. Doğrudan. Deyir, atam gəlməmiş, yatmaq, yatan döyürəm mən. Özünə gülür. Sən ona fikir vermə. Sən hansı cəhənnəmdəydi? Saatdan xəbərin var? Mən Mamed Gildə. Kim Gildə? Mamed Gildə. Hansı Mamed? Mən neçə dostum var Mamed, bir Mamed. Hə, o bir dənə Mamed. Oldu, qulaq. Nə inirdin orada? Savadsız-savadsız sual vermə. Şeş-beş oynayırdım. Nə? Nərdə oynayırdıq?
Ne? Bəs mənə zəng eləyib deyirsən ki, yatma, çörək yemə. Bu saat gəlirəm, bir yerdə oturub yerim, mən də ac-acına oturmuşam, səni gözləyirəm ki, bir sən görürəm ki, hazır gəlmirsən. Mən sənə işdən zəng eləmişdim. Həri? Amma Mamedgildən gəlirəm. Qarışdırma ayrı-ayrı şeylər. Yaxşı. Hı. Deyəm, Mamedə zəng eləyim, görüm orada. Bir dəqiqə, bir dəqiqə. Nə oldu? Özbaşına zatsan sən. Nöşün? Sən gecənin yarısı başqa kişiyə niyə zəng eləyirsən başqası? Bəyən bu evdə kişi yoxdur. Kişi? Ha? Bu evin kişisi sən? Ver bura. Törəmə və bax. Hı. Bax, mən də Mamedə zəng eləyirəm. Yan görüm. Nə oldu? Alo. Alo. Bəli. Mamed qardaş. Bəli. Salam, mələyikim, axşamın xeyr. Salam, salam. Necəsiz, nətərsiz, neynirsiz? Sağ olun, kümədi. Mənəmi? Sən kimsən? Nazicka xanım. O, can Nazicka, necəsiz? Çox sağ ol, çox sağ ol. Siz neynirsiz? Sağ olun, Nazicka xanım, sağ olun. Yaxşısınız. Siz necəsiz? Çox sağ ol, yaxşı. Deyirəm, ay Mamed qardaş, sən ona bağışla, gecən bu vaxtı zəng eləmişsən. Xoş, yetər ki, siz zəng eləyin, buyurun, buyurun. Ay, sağ ol. Deyirəm, bizim kişi sizdə idi, hə? Sizin kişi kimdir? Bizim kişi də, bizim kişini deyirəm də. Hə, hə, elə bir, indi də bizdədir elə. Sizdədir? Hə, elə indi də bizdədir. Nə danışırsa? Bəs necə, bəs. Nə varırsın? On gedən yeri yoxdur, ax, elə bizdədir ancaq. Sən Allah. Bəndə nə işlə məşğulsun, soruşmaq ayıb olmasın. Elə indi şahmat oynayırıq elə bir yerdə. Şahmat oynayırsınız? Hə, yaxşı. Kim odur, kim odur zır? İnanın ki, elə oyun gedir hələ ki, amma mənə elə gəlir ki, mən aparacam deyəsən. Belə, sən belə Allah, görürəm. Sən bəli, Allah, ay bəli. Mamed qardaş, oyun çaparsın, oyun sağ çaparsın. Sağ olun, Nazlan. Onda oynayın, heç narahat olmayın. Sağ olun. Oynayın, işinizdə olun, oyununuzdə olun. Sağ olun, sağ olun. Yaxşı, sağ olun, gecəniz xeyrə qalsın. Xeyrə aparın, xeyrə qalsın. Sağ olun. Nə oldu, nə deyir? Mamed qardaş gildəydi. Oradaydım, hə? İndi də oradasa. O nə dedi? Dedi, oradayam, burada. Ha, dedi, orada, burada da oturmuşum. Əgər deyir, orada, demək, oradayam. Elə nə oynayırdı? Şeş-beş, nərd. Nə? Ben Mamed qardaşla şahmat oynayırım. Ya, ağ eləmə. Sənin cansın nərd oynayırdı? Deyir, ben şahmat oynayırıq, həri. Ha. Ağ eləməyim, hanı yox? Hanı yox? Nə axtarsan, başa düşürüm. Deyir, hanı yox? Bu saat, mən sənin həyatımdan. Sən öləsən, mən getdim, nərdin dalını oynamam, sağ ol.